Qəbələdə taxıl əkilmiş 21047 hektar sahədə biçin artıq yekunlaşmaq üzrədir. Arpa əkilən 4785 hektar sahədə biçin başa çatıb. 14745 ton məhsul əldə edilib. Bu isə o deməkdir ki, orta məhsuldarlıq 31 sentner təşkil edir. Buğda əkilən 12672 hektar sahədə isə biçinin bir neçə günə yekunlaşması gözlənilir. Buğda sahələrində isə məhsuldarlıq hər hektara 32-33 sentner təşkil edir. Ötən il Qəbələ rayonunda 21047 hektar sahədə taxıl əkilmişdir. Bunun 4785 hektarı arpa, 12672 hektarı isə buğdadır. Biçin dövründə havaların əlverişli keçməsi, sahələrə göstərilən aqrotexniki qulluq fermerlərin bol məhsul götürməsinə səbəb olub. Bəzi sahələrdə isə məhsuldarlıq daha yüksək, 45-50 sentner təşkil edib. Hal-hazırda 45-50 sentnerə yaxın məhsuldarlıq götürürəm mən. Bunu bütün aqrotexniki qaydalara əməl eləmişəm mən. Yay şumundan başlamış gübrəsinə qədər mən hamısını eləmişəm. Təmizlənmiş, dərmanlanmış toxum səpmişəm. Tərtəmiz tağılda məhsul əldə edirik. Rayon Kənd Təsərrüfatı İdarəsi fermer və sahibkarların əkin sahələrindən səmərəli istifadə etməsi üçün onlar arasında maarifləndirmə işi aparır. Növbəli əkinin necə aparılması qaydaları izah olunur. Biçin müddətində sahələrdə yanğın təhlükəsizliyinə ciddi əməl edilib və heç bir xoşa gəlməz fakt qeydə alınmayıb. Aparılan maarifləndirmə tədbirləri nəticəsində sahələr dərhal yay şumuna cəlb olunur, növbəti səpin üçün hazırlanır. Gülşən Aslanova, İlham Əhmədov, Talih İbrahimov, Qəbələ.